Salam hörmətli AK qrupun izləyiciləri. Bugün Balakən rayonunda gördüyünüz bu həyətyanı sahə satışa çıxarılmışdır. Qeyd edək ki, dostlar, tam videoya baxmaq üçün YouTube kanalımıza abunə olun dostlar. YouTube kanalımız AK qrup daşınmaz əmlakdır. YouTube kanalımıza daxil olaraq bütün satılan əmlaklardan xəbərdar ola bilərsiniz. İndi isə keçək torpaqla sizi tanış edim dostlar. Torpağımız Balakən rayonunun tam mərkəzində yerləşir. Baxa bilərsiniz, trasın tam kənarında. Onu da qeyd edim ki, dostlar, ticarət məqsədi ilə istifadə etmək üçün çox yararlı bir yerdir, çox sərfəli bir yerdir. Balakən rayon mərkəzinə tras yolun tam kənarında yerləşir. Ümumi sahəsi 5 sotdur dostlar. Yəni 5 sot həyətyanı sahədir, kupçalıdır. Kupça sənədlərimiz əldədir dostlar. Tam ticarət məqsədi ilə istifadə etmək üçün bir gözəl yerdir. Baxa bilərsiniz, tras yoldu gördüyünüz kimi yolun tam kənarında yerləşir. Yola düşən ərazisi dostlar 25 metrdir. Yəni bu da hər bir obyektin tikilməsi üçün çox gözəl, sərfəli bir yerdir. 25 metr yola düşən ərazi, yəni tras yolun kənarına düşən ərazisi 25 metrdir dostlar. Kvadratdır. Belə 25-in gördüyünüz kimi 25 metrdə arxası vardır dostlar. Baxa bilərsiniz, tam mərkəzidir, Balakən rayonunun tam mərkəzidir. 5 sot kupçalı, bütün sənədləri vardır. Qaz, su tam yolun, belə deyək, torpağımızın kənarında yerləşir dostlar. Gördüyünüz qaz xəttidir. Yəni tam torpağımızın kənarında yerləşir. İşıq xəttlərinə baxa bilərsiniz. Kanalizasiya, ümumi kanalizasiya liniyasıdır dostlar. Yəni hər bir şəraiti olan, ticarət məqsədi ilə istifadə etmək üçün yararlı bir torpaq sahəsidir. Tras yolun tam kənarında yerləşir dostlar. Gördüyünüz kimi obyekt tikə bilərsiniz. Qiymət 32 min manata təklif olunur dostlar. Yəni real alış şərti ilə yaxınlaşsaz endirimlər olacaqdır ev sahibi tərəfindən. Sənədləşdirmə biz tərəfindən aparılacaq dostlar. Yəni ev sahibi tərəfindən sənədləşdirmə daxil qiymət 32 min manata endirimlə bir yerdə. Yəni endirim də ev sahibi tərəfindən olunacaqdır. Gördüyünüz bu ərazidir. Yəni hər tərəfi də qonşuluqlarla əhatə olunmuşdur. Su, torpaq, belə deyək, torpağın daxilindən su keçir dostlar, qaz xəttləri, işıq xəttləri hər biri ayrı-ayrılıqda düzəldilmişdir. Geniş baxa bilərsiniz, gördüyünüz 25 metr yola düşən ərazisi vardır. Böyük obyekt tikə bilərsiniz, ticarət məqsədi ilə istifadə edə bilərsiniz. Həm, belə deyək, birinci mərtəbəni, obyekt ikinci mərtəbəni ev kimi istifadə edə bilərsiniz. Hər bir işə yararlı bir torpaq sahəsidir, yəni sırf ticarət məqsədi ilə qiymət onun üçün nəzərdə tutulmuşdur dostlar. Baxa bilərsiniz, tras yolun tam kənarında yerləşir. Baxa bilərsiniz dostlar, tras yoldur. Qiymət 32 min manat ilkin qiymətdir. Yəni kupçalıdır dostlar, notarial qaydada tez bir zamanda qeydiyyat aparılacaqdır, biz tərəfdən olunacaqdır, yəni qeydiyyat ev sahibi tərəfindən, bütün xərclər ev sahibi tərəfindən olunacaqdır. Kanalımıza abunə olun dostlar, YouTube kanalımıza abunə olmağı unutmayın. Yəni AK qrup tərəfindən bütün satılan, alınan əmlaklara AK qrup daşınmaz əmlak YouTube kanalımızdan baxa bilərsiniz. Ekranda gördüyünüz nömrələr bizim nömrələrimizdir dostlar. Yəni zəng edin, hər hansı bir çətinlikləriniz varsa, əmlakla satmaq istədiyiniz, almaq istədiyiniz hər hansı bir çətinlikləriniz varsa bizə zəng vura bilərsiniz. Ekranda gördüyünüz nömrələr AK qrupun nömrələridir dostlar. Facebook kanalımıza girə bilərsiniz, daxil ola bilərsiniz. Instagramda bizi izləyə bilərsiniz, Instagramda yaza bilərsiniz. Hər hansı bir çətinliyiniz varsa bizimlə əlaqə saxlayın dostlar. Ofisimiz Balakən rayonunun Rafiq Səmədov küçəsi 77-də yerləşir. Yəni köhnə Qabaqçı yol vağzalında, belə deyək.
çox sərfəli yerdir dostlar. Zəng vurun, bizimlə əlaqə saxlayın. Qiymətdə müəyyən endirim olacaqdır. Yəni ev sahibi tərəfindən, torpaq sahibi tərəfindən endirimlər olacaqdır. Gördüyünüz kimi Balakən rayonunun tam mərkəzidir. Tras yolun qırağında yerləşir. 25 metr, qeyd etdiyim kimi, 25 metr yola düşən ərazidir dostlar. Çox böyük, geniş bir obyekt tikə bilərsiniz. Yəni yatırım üçün sərfəli bir yerdir. Əlaqə saxlayın, zəng vurun bizə, ofisimizə yaxınlaşın. Ofisimiz, qeyd etdiyim kimi, Balakən rayonunun Rafiq Səmədov küçəsi 77, Köhnə Qabaqçöl vağzalında yerləşir.